Salam hörmətli müəllimlər, hər vaxtınız xeyir olsun, hər birinizi salamlayıram. Mən Fərəcova Ayşən, sertifikasiya test mərhələsindən keçmiş bütün müəllimləri təbrik edirəm. Və bugündən bizim Fərəcov Akademi kanalımızda sertifikasiya müsahibə mərhələsi üçün suallar paylaşılacaq. Necə ki, keçən il müəllimlərə dəstək idik, bu illəri də inşallah həm MİK, həm sertifikasiya mərhələsində dəstək olacaq. Bilirsiniz ki, sertifikasiya müsahibə mərhələsində əsas özünü təqdim etmə, fikrin düzgün şəkildə çatdırılması, mövzunun təqdim edilməsi ki, bu mövzu 5 mövzu sizə veriləcək və əsasən onun icmalının yazılması, əlavə olaraq kurikulum sualları, nitq bacarığınız, danışıq bacarığınız, çünki bilirsiniz ki, canlı ünsiyyətlə siz fikirlərinizi izah edəcəksiniz. Və etap-etap bunların hamısını məhz YouTube kanalımızda sizə tam şəkildə öyrədib və tam şəkildə marifləndirəcəyim. Zəhmət olmasa videonu bəyənməyi, paylaşmağı, digər yoldaşlarınızla bölüşməyi və öz fikirlərinizi yazmağı unutmayasınız. Qeyd etmək istəyirəm ki, davamlı olmasını istəyirsinizsə, siz də bizlərə dəstək olun ki, biz də sizlər üçün davamlı olaraq videolar paylaşaq. Başlamaq istəyirəm. Başlamamışdan qabaq bir məsələni qeyd etmək istəyirəm. Hal-hazırda sertifikasiya müsahibə mərhələsi üçün qruplarımıza qeydiyyat başlayıbdır. 8-i keçən müəllimlərə ayrı və 21, 22, 24-ü keçən müəllimlər üçün ayrı qruplarımız var. 4 qrupdur, biri 8-i müəllimlər üçün, digərlər isə 21, 22, 24-ü keçən müəllimlər üçündür. Və bizim dərslərimizin üstünlüyü siz 12 dərs sual cavab olunacaqsınız. Yəni, birbaşa müəllimlə kontaktınız olacaq və canlı formada müsahibə mərhələsində necə ki sual cavab olunursunuzsa, o formada sual cavab olunacaqsınız. Həyəcanınız, sizin ola bilər ki, fikirlərinizi düzgün şəkildə çatdırmağınız, olur da insanlıq, müəllim olsaq belə fikirlərimizi düzgün çatdırma problemi yaşaya bilərik, həyəcanlana bilərik. Bunların hamısı sizə tam şəkildə öyrədiləcək. Müsahibə qruplarına qoşulmaq üçün 050-566-0061 nömrəsinə əlaqə saxlayın. Qeyd edim ki, İyul ayından dərsə başlayırıq, amma maşallah olsun, indidən qruplarımız dolur. Keçən il 670 müəllim yola saldıq sertifikasiya müsahibə mərhələsinə. Bu illəri inşallah daha çox müəllim olacaq və daha çox indidən yazılanlar var. Ona görə də indidən qoşulun ki, yerinizi tuta biləsiniz. Başlamaq istəyirəm suallara. Birinci sual. Şagird dərsə gecikərsə nə edərsiniz? Ümumiyyətlə, dərsə gecikmə. Yəni, dərsə gecikmək olmaz qaydası var. Və çalışın dərsə gecikməyin gözləntisi var. Ümumiyyətlə, biz şagirdlərə gözləntilərimizi, qaydalarımızı qabaqçadan bildirməliyik. Əgər düşünürəm ki, qayda və prosedurlarım, ümumiyyətlə prosedur yoxdur, birinci qayda və gözləntilərimizi deyirik. Qayda və gözləntilərimizi düzgün şəkildə şagirdlərə bildirmişiksə və şagirdlərə bunun mahiyyətini başa salmışıqsa, bu hal baş verməz. Ola bilər, müəyyən səbəblər ola bilər ki, valideynə görə və yaxud da hansısa bir səbəbə görə gecikə bilər. Bu hal, təbii ki, olarsa, öncədən sinifdə prosedur tərtib etmək lazımdır, prosedur qoymaq lazımdır ki, dərsə gecikən zaman sizdən bu cavabı istəyirlər. Bəzi şagirdlər var, qapını açırlar, müəllimə deyirlər, müəllimə gecikdim, filan yerə getmişdi və s. artıq bəhanələr danışır və sizin dərsinizin vaxtını aparır. Bildirirsiniz ki, gecikən şagird olsa belə prosedur qoyarıq ki, dərsə gecikdiniz, qapını sakitcə döyürsünüz və keçirsiniz, əyləşirsiniz yerinizə, biz qaldığımız hissədən davam edirsiniz. Və əgər şagird bunu dəfələrlə təkrar edirsə, təbii ki, dərsdən sonra şagirdin gecikmə səbəblərini maraqlanıb, araşdırıb və bir tədbir görə bilərik. Yəni, psixoloqla danışa bilərik, valideynlə danışa bilərik, şagirdin özündən danışa bilərik. Ümumiyyətlə, yadınıza saxlayın ki, psixoloqla daima kontakta olmalısınız. Amma şagird dərsə gecikərsə, nə edərsiniz, geciksə, nə edərsiniz, ondan soruşaram, niyə gecikmisən və s. bu kimi cavablar olmaz. Yadınızda saxlayın. Ümumiyyətlə, şagirdlərə birinci özünüzü sevdirməlisiniz. Siz neçə ilin müəllimisiniz? Bildirirsiniz ki, bizim qayda və prosedurlarımız, qaydamız, gözləntilərimiz var və dərsə şagirdlər vaxt-vaxtında 15-20 dəqiqə qabaqçıdan gəlirlər. Geciksələr belə də proseduru həyata keçiririk. Sonra, ikinci sual. Şagird səhv etsə, bunu necə qarşılayarsınız? Baxın, bu sualın cavabı müasir kurikulum bizə deyir ki, şagird səhv edərsə, bunu öyrənmə kimi qəbul etməliyik. Təbii ki, səhv edə bilərik. Hər kəs səhv edə bilər. Əsas odur ki, şagirdlərə izah edirik ki, səhvlərimiz bizi gələcəyə uğra aparır. Hər səhv bir doğru
doğru cavabı bildirir bizə və hər səhvin üzərində işləmək daha uğurlu bir şəxs olmamıza kömək edir. Təbii ki, səhvləri normal qarşılayaram, hətta şagirdlərimə belə bir şərait yaradıram ki, səhvlərdən sıxılmasın, əgər səhvi varsa, bunu öyrənmə kimi qəbul etsin. Birinci, bunu siz qəbul etməlisiniz, sonra uşaq qəbul etməlidir. Təbii ki, normal qarşılayaram, öyrəndiyimiz hər məlumatda səhv edə bilərik, necə ki, bu zamanda biz də etmişik, təbii ki, hər kəs səhv edə bilər, normal qarşılayaram və şagirdi səhv etmədən çəkindirmərəm ki, hə, səhv etməməliyəm, hər şeyi düz etməliyəm, xeyr. İnsan səhv ola bilər və öyrənmə zamanı da səhvlər bizim üçün işıqlandırıcı bir yol kimi görülməlidir. Yəni, hər səhvdə biz bir nəticə topluyuruq. Yetər ki, o nəticəni toplaya bilək. Üçüncü sual. Əgər digər sinifdə səsküy gəlsə, nə edərsiniz? Öncəliklə, digər sinifdən səsküy nə zaman gələ bilər? Sizin qapınız açıq qalsa, o biri sinifdən daha çox səsküy gələ bilər. Birincisi, qapıq açıq olmasa gələ bilməz. İkincisi, demək siz çox sakit dayanmışsınız və işgüzar xaotik səsküy yoxdur sinifinizdə. Baxın, ümumiyyətlə işgüzar olmayan xaotik demirəm, amma işgüzar, yəni dərs xaotik səsküy, sual cavab ola bilər, hər kəs praktiki işlər görə bilər və s. təbii ki, ixtisasınıza uyğun. Demək, sizin sinif sakitçilikdir. Sizdən bunu soruşmaq istəyirlər ki, görək müəllim həm deyəcəkmi ki, mənim səsim sinifimə o səsküy gəlir, həm də görək müəllim gedəcəkmi? Birincisi, bildirə bilərsiniz ki, düşünürəm ki, hər dərsdə biz işgüzar qrup şəklində, fərdi, cütlə, bütün siniflə dərs keçirik. Qıraqda olan səsküy bizim sinifimizə gəlməz. Gəlsə belə, çalışaram ki, dərsi daha interaktiv, daha gözəl metodla qurum. Qapının, əgər qapı açıqdırsa, qapını bağlayaram və şagirdlərə daha çox uca tonda danışaraq, onların diqqətini dərsə cəlb edərək və interaktiv metodları quraraq dərsə cəlb edərəm. Və çalışaram ki, şagirdlərin fikri dağılmasın. Çünki siz sinifi tərk edə bilməzsiniz, siz getsəz uşaqların fikri dağılacaq və dərsimi keçərəm. Təbii ki, dərsdən sonra hansı proses olduğunu, bu səsküyün səbəbini öyrənmək üçün digər sinifə belə deyək də, gedə bilərik, maraqlana bilərik. Ola bilər ki, sinifdə müəllim yoxdur, ola bilər ki, hər hansı bir hadisə baş verir və s. Amma siz sinifi tərk edə bilməsi sizin məsuliyyətiniz hal-hazırda olduğunuz 45 dəqiqəli sinifdir. Ona görə də əgər digər sinifdən səsküy gələrsə, mütləq şəkildə nə etməlisiniz? Düşünürəm ki, səsküy olsa belə bizim sinifdə eşidilməz. Ümumiyyətlə, bizim məktəbdə səsküy olmaz. Bunu da bildirirsiniz ki, hər müəllim öz məsuliyyətini, peşəkarlığını bilir və ola bilər ki, sinifdə müəllim olmaz, ya nəsə olar, çalışaram ki, səs tonumu çoxaldım, dərsi daha interaktiv keçim ki, uşaqlar üçün maraqlı olsun və sonradan bunun səbəbini araşdıra bilərəm. Amma sinifi tərk etmək olmaz. Hər sizin cavablandırdığınız sual sizin balınızdır. Ona görə sualları tam şəkildə başa düşüb cavablandırmalısınız, əziz müəllimlər. Demək, 3 sual sizinlə izah verdim. İnşallah sabahda, digər günlərdə paylaşım edəcəyin. Zəhmət olmasa videonu bəyənməyi və digər yoldaşlarınıza göndərməyi, rəy yazmağı unutmayın. Kimlər bizim müsahibə qrupumuza qoşulmaq istəyirsə, qeyd etmək istəyirəm ki, 12 dərs sizin sual-cavab dərsinizdir. 12 dərsdən əlavə olaraq isə siz bütün qrupların dərslərinə dinləyici olaraq qoşula bilərsiniz. Əgər 12 dərs bitdi, 12 dərs sizi sual-cavab etdik, bəs məlumə, bizim müsahibəmiz 10 gün sonra olsa, 15 gün sonra olsa necə? Onda isə 3 dərs sizə hədiyə olunacaq. 3 dərs. 3 dərs hədiyə edəcəm, yəni 3 dərs. Yəni, bir əsəlgəsiz yazıldı üzrə sayın. 3 dərs sizə əlavə, demək, hədiyə olunacaq. 12 dərs keçəcəm və 12 dərs bitdi, bütün qruplarda qalacaqsınız, dinləyici qismində qoşulacaqsınız. 12 dərsdən sonra isə sizin nə vaxt ki vaxtınız, ta ki, misal üçün deyirəm, avqustun sonunda imtihanınızdır, misal üçün, biz artıq bitirmişik, həmən o 3 dərs sizin müsahibəyə getməmişdən qabaq 3 dərs sual-cavab edib canlı formada. Bugün siz gəlin, birisi gün, o birisi müəllim, belə yox. 12 dərs dayanmadan sizlər sual-cavab ediləcəksiniz və gedəndə də 3 dərs. Əgər 12 dərs sizin həmən vaxtınıza düşsə, artıq 12 dərsinizi keçib yola salacaq. Və qiymət də çox münasibdir. Bir dəfə ödəniş edəcəksiniz, bütün qruplarda olacaqsınız. Kimlər istəyirsə, gec olmadan buyurub bu qruplara qoşula bilərsiniz. Və beləliklə də YouTube kanalımızda da sizlərə dəstək olacaq inşallah. Təbii ki, sizlərin bizə dəstəyi lazımdır. Kanala abunə olmağı, bəyənməyi, paylaşmağı və fikirlərinizi
rəy bölməsinə yazmağı unutmayın. Köhnə videolarımıza da inşallah YouTube kanalında baxa bilərsiniz. Sağ olun müəllimlər.